Bugün İmişli şəhəri Muradxanlı neft yatağının işdən azad olunmuş bir qrup əməkdaşı Azərbaycan Respublikası Neft Şirkəti qarşısına toplaşıblar. Onlar iş yerlərinə bərpa olunmalarını tələb ediblər. Bizi aldadaraq işdən çıxardıqlar və biz istəyirik ki, hörmətli Lövlək müəllimdən ya başqa bir səlahiyyətli şəxslə görüşək, biz dərdimizi deyək, bizi işə bərpa eləsinlər. Prezident Rövnəq Abdullayev, kadrlar məsələsi üzrə Xaliq Məmmədov bizi öz işimizdə, hökmən deyir biz mühəndis işləyək, biz mühəndislərik, montyorlar var, operatorlar var, növqat xərmiyyələr, bizi öz işimizdə bərpa eləsinlər, qaytarsın. Bu da hər şeyin qiymətin qalxan vaxtı, dolanışacaq yox. Onunla əlaqədar yəni işimizi tələb edir. Dedilər bizi proqrama qoşdular. Dedilər sizi işlə təmin eləyəcəyik, amma o işlə də elə bir yerlə deyirlər Kürdəmirdən həm zaqata alan deyirlər. 331 manat zaqata alır da elə kirayə 250-300 manat. Qeyri-qanun olaraq bizi işdən azad eləyiblər. Heç bir güzəştlərə yol verilməyib. Bir sözdən hamımız işimizi bərpa eləmək üçün gəlmişik. Rövrək müəllimlə görünmək üçün, Səlim Əhmədovla. Biz 3 nəfər gəlir, hamımız gəlməyim. 2-3 nəfər gəlsin, pandemiyə görə çox adam olur. Mən sizi başa düşürəm, çox gözəlmiş. Sadəcə vallahi. Bilirəm sizdə bir sözlərə, onlar qəbul edirlər. Mən məlumat vermişəm, özü vəzifə ötədiyimdən istifadə edib, məlumat vermişəm rəhbərliyə. Rəhbərliyə bizə nə xəbər versə, biz də sizə Sokarın nümayəndəsi Firudin İbrahimov şirkət binasının qarşısına toplaşanları qəbul edərək problemləri dinləyib. Salam, hoş geldiniz. Nə məsələdir? Biz deyəm. Əmirovadan ilə qaçar bir arası. Bilirəm. Yəni, Muradxanlı sahəsi. Muradxanlı sahəsi. Muradxanlı sahəsi. Bəli, Muradxanlı sahəsi. İndi problem nədədir? Bax, bu bod yolu gəlmiş. Bəli, imeni biz istəyirdik ki, çox yaxşı bir sürü. Xahiş edirəm ki, 10 dəqiqə bizinə görürsün, dərdimizi deyirəm. Bu dəqiqə, bu pandemiya vaxtı, qulaq asker. Sən mənə inanırsan. İnanıram. Neçə nəfər gəlmişsiniz? Çoxdur, oradadırlar. Gidiyor onların da yanına. Gidiyor, ne üçün hocam altı orada qalın? Bir çörək, alimdə çörək. Hazırsan öl. Başqa bir çörək. Şu günləri mən, bax bunlar, 40, 35, 42 il kim götürəlir şəhər, harada götürəlirlər, iş var, iş yoxdur, heç kim götürməyəcək. Yaxşı, insan bəl bu zaman pensiyaya çıxsın, heç olmasa, biz itirir axı, həmin o tərəfdən itirir pensiyaya, birimiz qalır, mənə heç kim götürməyəcək. Sokar rəsmisi etirazçıların Rövnə Qabdullayevin adına ərizə yazmalı olduqlarını və məsələ ilə ciddi maraqlanacaqlarını deyir.